Salam müəllimlər, axşamınız xeyir olsun. Axşamınız xeyir müəllim. Necəsiz? Günəş müəllim, Yeganə müəllim. Allah köməyiniz olsun müəllim. Siz necəsiz? Yaxşıyam. Axşamınız xeyir müəllimlər, çox sağ olun. Axşamınız xeyir, Günəş müəllim. Biraz gözləyək müəllimlər gəlsin, ondan başlayaq. Dərsimiz nə idi, Günəş müəllim? Müəllim, keçən dərs qoşulmamışdım, mən bilmirəm, 5-ci günü. Hansı mövzu, heç bilmirəm. Behaviyorizm idi, müəllimə. Hə, behaviyorizm, hə. Bəli. Nurlana müəlliməyə yazmısan? Saadət müəllim də yəqin elə indi qoşular. Axşamınız xeyir müəllimlər. Axşamın xeyir, Saadət müəllim. Necəsiz müəllimə? Yaxşıyam, çox sağ olun. Axşamınız xeyir. Başlayalım müəllimlər. Saadət müəllim. Bəli müəllimə. Behaviyorizm nəzəriyyəsi nədir? Bu nəzəriyyə haqqında nə deyə bilərsən? Deməli, behaviyorizm nəzəriyyəsi əsasən 20-ci əsrin əvvəlində Watson tərəfindən qoyulmuşdu əsası. Deməli, klassik fikirlərə görə davranış öyrənilə, qazanıla bilən olduğu fikri var idi klassik fikirlərdə. Behaviyoristlər də bu davranışın həm tərk edilə bilən, dəyişdirilə bilən, digər bir davranışla əlavə oluna bilən xüsusiyyət olduğunu qeyd edirdilər. Deməli, bunların əsas nümayəndələri Watson, Pavlov, Skinner, Bandura və Thorndike'dir. Deməli, behaviorizmin Watson tərəfindən əsası qoymuş behaviorizm nəzəriyyəsində o Pavlovun şərti refleksiyasına istinad edərək deyirdi ki, Watson deyirdi ki, mənə bir neçə sağlam uşaq verin və onları yetişdirmə imkanı verin. Mən onların xüsusiyyətlərini, maraqlarını, istedadlarından asılı olmayaraq onları istənilən sahəyə sahib edə bilərəm. Məsələn, mən onları həkim edə bilərəm, hüquqşünas edə bilərəm, rəssam edə bilərəm, hətta dilənçi, oğru belə edə bilərəm. Zəmanət verirəm daha doğrusu. Bu da Arximedin bir sözü var, deyir, mənə istinad nöqtəsi verin, yerinə tərpədim. Onu oxşadı. Behaviorizmlərin davranışı nəzarət edilə bilən dəyişikliklər nəzarət edilə bilən və dəyişilə biləcək olduğu bir şey nəzəriyyə, bir öyrənmə nəzəriyyəsi idi. Bu irəli sürülmüşdü. Skinnerin operativ şərtlənmə nəzəriyyəsində də deməli burada əsas nə idi? Məsələn, bu gücləndiricidə müsbət və mənfi, mükafatlandırma və cəzalandırma üsulu ilə başdan öyrənmə üsulu deyirdi. Deyirdi ki, bu öyrənmə üsulu operativ şərtlənmə nəzəriyyəsinin əsası müsbət mükafatlandırma və cəzalandırma üsuludur. Ondan başda bilən öyrənmə üsuludur. Müsbət cəzalandırma da deməli müsbət, yəni pozitiv, cəzalandırmada yəni mənfi cəhətləri var idi bunların da. Onlarla danışım, yoxsa müəllimə qalsın elə? Buyur, Saadət müəllim. Deməli, müsbət cəzalandırma nədir? Müsbət cəzalandırma budur ki, arzu olan davranışı gücləndirmək üçün nəyisə əlavə eləmək. Bu cəzalandırma, müsbət gücləndirmə, yox, cəzalandırma. Müsbət gücləndirmə. Yəni mükafatlandırma. Buna stimullaşma da deyirik. Deməli, arzu olunan davranışı gücləndirmək üçün nəyisə əlavə edirik. Amma cəzalandırma, yəni müsbət cəzalandırma olaraq arzu olunmayan davranışı azaltmaq üçün nəyisə əlavə etməkdir. Sonra negativ gücləndirici var. Negativ gücləndirmə, yəni arzu olunan davranışı gücləndirmək üçün nəyisə güzəştə gedib oradan çıxartmaq.
Neqativ cəzalandırma isə arzulanan davranışı azaltmaq üçün nə isə güzəştə gedib oradan çıxartmaq. Məsələn, müsbət gücləndirmədə nə idi? Tutaq ki, arzulanan davranışı gücləndirmək üçün nə isə əlavə etmək. Tutaq ki, şagird sinifdə 10 tapşırıq vermişik. Edib bunun üstünə qoyub daha çox tapşırıqlar eləyib və bunu şagirdə gülümsəmək, onu yaxşı fəaliyyətini tərifləmək, sonra ona əhsən demək və ya da hətta ona pozitiv gücləndirmək ki, ona bir kiçik bir hədiyyə də almaq olar. Sonra onu valideyninə tərifləmək, sonra onu xüsusi layihələrə cəlb eləmək. Müsbət cəzalandırma nədir? Arzu olunmayan davranışı azaltmaq. Yəni bu davranışı azaltmaq üçün nə isə əlavə etməkdir. Burada da əlavə edəcək, amma davranışı azaltmaq üçün əlavə edəcək. Məsələn, tutaq ki, şagird qaydalara əməl eləməyib, dərsdən sonra onu məktəbdə saxlayırıq. Sinifi zibilləyib, toz eləyib, sinifə zirzibil töküb, onu saxlayırıq, həmin dərsdən sonra saxlayıb, onları götürməyə məcbur eləyir ki, götür sinifi çirkləndirmirsən. Və yaxud da ki, növbətçilikdə fəaliyyətini bir dəfə növbətçi düşürsə, onu bir neçə dəfə növbətçiliyə cəlb edirik. Ev tapşırıqlarını vaxtında əvvəl yerinə yetirmirsə, saxlayırıq sinifdə, deyirik ki, tapşırığı yerinə yetir, sonra çıx get. Neqativ gücləndiricilər nələrdir? Deməli, arzulanan davranışı gücləndirmək üçün nə isə əlavə edirik, güzəştə gedib çıxarırıq, nə isə çıxarırıq. Burada deməli tapşırıqları hər zaman vaxtında yerinə yetirən şagirdə indicə ev tapşırığını azaldırıq məsələn. Sonra tutaq ki, beynəlxalq nə idi? Böyük summativ qiymətləndirmədə yaxşı qiymət alıb şagird, ya tapşırığından onu azad edirik. Bəzi prosedurlar var ki, hansı ki onları rəayət eləməlidir gündəlik, onlardan biraz azaldırıq həmin şagird üçün. Neqativ cəzalandırmada da arzu olunmayan davranışı azaltmaq üçün nə isə güzəştə gedib çıxardırıq. Məsələn, sinif qaydalarına əməl etmədiyi üçün şagirdə tənəffüsə çıxmağa icazə vermirik. Sonra şagird yoldaşı ilə yola getmirsə, onu məsələn ekskursiya gedəsidirlərsə, onu aparmırıq və s. belə. Əhsən Səadət müəllim. Günəş müəllim. Günəş müəllim. Günəş müəllim. Bəli, müəllimim. Eşidirsən? Bəli, eşidirəm. Günəş Bəli, müəllim, eşidirəm. operant şərtlənmə nəzəriyyəsi kimə aiddir? Watsona müəllimə. Yox, Watsona. Skinnerə. Skinner. Bəli, Skinnerin də operant şərtlənmə nəzəriyyəsi. Bəs Watsonun o nəzəriyyəsi necə adlanır? Behaviorizm. Bəli, behaviorizmdir. Watson tərəfindən əsası qoyulmuşdur. Günəş müəllim, operant şərtlənmə nəzəriyyəsində nə göstərilir? Müəllimə, operant bu nəzəriyyədə göstərilir ki, şagirdə həm mükafat verilir, həm cəzalandırılır hərəkətlərinə görə. Bununla nəyə nail olur ki, müəllimlər? Bununla müəllim nəyə nail olur? Şagirdi elə bir ki, arzu olunan davranışların, onu sövq etməkdə, Yəni, yaxşı davranışlara sövq etmək, cəlb etmək. bəli, şagird davranışını formalaşdıra bilərik bununla biz. Onu elə bir ki, Müsbət və mənfi cəzalandırma, yəni gücləndirmədən istifadə etməklə. Elə bir ki, mənfi cəzalandırma ilə nə isə çıxardırıq da ondan, bəli, müsbətlə də nəsə veririk. Bəli, bunun əsasında formalaşdıra bilərik. Yaxşı. Arzu olunan davranışı gücləndirmək üçün nəyinsə əlavə olunması. Bu necə gücləndiricidir Günəş müəllim? Müsbət gücləndirmə. Bəli, müsbət gücləndirmədir. Buna aid necə misal göstərə bilərsən? Məsəl üçün deyirəm ki, bu günləri Səbinə sinifdə bütün tapşırıqları həll etdi. Tapşırıqları yaxşı yerinə yetirdi, qayda qanunlara əməl etdi. Buna görə də müəllim onu əlavə olaraq ekskursiyaya göndərdi. Bəli, əhsən. Yəni nəyinsə əlavə edilməsidir, müsbət mənada. Düzdür. Müsbət, bəli, əlavə edilməsi. Yeganə müəllim. Yeganə müəllim. Yeganə müəllim, eşidirsən? Yaxşı, Günəş müəllim. Arzu olunmayan davranışı azaltmaq üçün nəyinsə əlavə edilməsi. Bəs bu nədir?
Bu da müsbət cəzalandırmadır. Buna aydın Məsələn, burada göstərin. burada da deyirik ki, Samir sinifdəki partaları sındırdı. Partaları sındırdığına görə müəllim ona ev tapşırığından əlavə çoxlu tapşırıq verdi. Bəli. Partaları sındırdığına görə. Aha. Bəs yaxşı. Məsələn, hərəkət Aha, düzdür. Nəyinsə əlavə olunmasıdır. Yəni burada arzu olunmayan davranışı azaltmaq üçün nəyisə əlavə elədi. bəli. Və yaxud da məsələn müəllim tapşırıq verib, Həsən tapşırığı yazmayıbdı. Yazmayıb. 10 tapşırıq verir, Müəllim. 15 tapşırıq verir indi. Deyir ki, bunu eləcəklə. Yəni əlavə elədi. Nəyisə əlavə elədi Bəli. ki, bəli, arzu olunmayan davranışı azaltmaq üçün. Bəs yaxşı, arzu olunan davranışı gücləndirmək üçün nəsə güzəştə gedir, çıxarır. Bu nədir? Bu da negativ gücləndiricidir. Məsəl üçün bunu da belə eləyək ki, arzu olunan davranışı gücləndirmək üçün nəyisə güzəştə gedir də əlavə edir. Burada elə bil ki, məsələn, yaxşı nəyisə çıxır da ondan. Ya bir gün müəllim icazə verir ki, sən dərsləri həll etmə, tapşırıqları həll etməmiş gələrsən. Ondan müsbət nəyisə çıxırıq. Əhsən, düzdür. Ya da bugün sənə istirahət verirəm, dərsə gəlmə da uşağa. Dərsə gəlmə deməsi, yəni məsələn deyər ki, bugün sənə ev tapşırığı vermirəm. Düzdür. Ev tapşırığı. Ev tapşırığı vermirəm. Bəli. Günəş müəllim, bəs arzu olunmayan davranışı azaltmaq üçün nəsə güzəştə gedir, çıxarılır. Bu nədir? Burada da elə bil ki, uşaq nəsə sözə baxmır, yaxşı hərəkət eləmir, ona cəza verir də. Ümumiyyətlə o layihədən o uşaq kənarlaşdırılır. Negativ cəzalandırmadır da, düzdür. Elə bil ki, o çevrədən uzaqlaşdırır, kənarlaşdırır da ümumiyyətlə, bəli, negativ. Düzdür. Lalə Məsələn, uşaq deyir ki, tapşırığı yazmayıb və yaxud partaları sındırıb. Müəllim o uşağı ya tənəffüsə çıxmağa qoymur, sinifdə saxlayır, ya da uşaqlarla oynamağa qoymur da belə nəsə cəza verir, negativ cəzalandırılır. Əhsən, düzdür. Nəyisə çıxarır, nədənsə məhrum eləyir onu. Bəli, əlindən alır nəyisə. Bəli, negativ nədir? Cəzalandırmadır. Bəli. Lalə müəllim, Müşərrəf müəllim, eşidirsiniz, yeganə müəllim. Sual-cavabda iştirak etmək istəyirsinizsə, mikrofonlarınızı açın, cavab verin. Axşamınız xeyir müəllim. Müəllim, mən biraz yaxşı öyrənməmişəm, ona görə belə cavab verə bilməyəcəm, amma təkrara müəllim sual-cavabda iştirak eləyəcəm. Biraz başım qarışırdı müəllim, sizə sağlıq, biraz xəstələnmişəm. Buyur yeganə müəllim, Allah şəfa versin. Allah köməyiniz olsun müəllim. Axşamınız xeyir olsun. Mən ilk dəfədir qatılıram dərsinizə. Buyur Lalə müəllim. Hə, indi bilmirəm nəyə cavab verə bilərəm, nəyə yox. Yenə özümü sınayım. Buyurun, buyurun. Dəfədir qatılmışam dərsinizə. Səadət müəllim, Bəli, müəllimə. sosial öyrənmə nəzəriyyəsi kimin nəzəriyyəsidir? Sosial öyrənmə Qolmanın. Sosial öyrənmə nəzəriyyəsi. Sosial öyrənmə. Sosial inkişaf. Hə, Diqqətli Qotski. olun. Sosial öyrənmə nəzəriyyəsi. Şagird davranışının idarə olunması üçün sosial öyrənmə nəzəriyyəsi. Ay, sosial öyrənməni unutdum. Yaxşı, kömək edeyim sizə. Albert Bandura. Hə, Bandura. Bandura. O məndə yoxdur deyəsən. Oy. Göndərərəm sizə, Səadət müəllim. Sosial öyrənmə nəzəriyyəsində Bandura nəyi göstərir, Səadət müəllim? Müəllim, biraz ipucu verin görüm yadıma düşəcəkmi?
Sosial öyrənmə. öyrənmə nəzəriyyəsi müşahidə əsaslı öyrənmədir. Şagird əvvəlcə müşahidə eləyir, modelləşdirmə yolu ilə öyrənir, diqqət eləyir, motivasiya olur və bunun əsasında öyrənir. Məsələn, adi götürək ki, ailədə olsun, uşaq böyüyə baxır, nə isə öyrənir, düzdür? Tutaq ki, ata məsələn baxır görür ki, bir iş Siqaret çəkən atadan siqaret çəkməyi öyrənir. öyrənir və yaxud da hansısa bir işi görürsə ata, tutaq ki, nəsə düzəldirsə, ustada nə isə düzəldirsə, baxır ona öyrənir uşaq və yaxud velosiped sürməyə qonşu uşaqla Velosiped, baxıb görür, müşahidə edir. yadıma düşdü müəllimə. Sosial öyrənmə. Albert Bandoran, Bəli, Onlar Albert Bandura. Öyrənmə, müşahidə, təqlid yolu ilə baş verdiğini deyirdi. Yadıma düşdü. Müşahidə əsaslı. Məndə o dərs yox idi, elə yazıb götürmüşdüm. Sizin dediklərinizi bir qeyd eləmişdim biraz. Elə ondan da heç məndə yox idi o. Siqaret çəkən atasına baxır, atasından siqaret çəkməyi öyrənən uşaq. Sonra velosiped sürənə baxır, velosiped sürməyi öyrənir. Yəni müşahidə eləyir və təqlid yolu ilə onu təqlid eləyir. Bəli, təqlid. Müşahidə əsaslı öyrənmədir də. Kör-körənə təqlid etmək. Bəli. Yəqin ki, elə misallar çox gətirmək olar. Onlar müdaxilə edeyim. Buyur. Misal üçün, adətən sənətkarlıq elə bir şeydir ki, bu atadan oğula bir ötürmə kimi gedir də. Uşaq ailədə böyüyür. Ata hansısa sənətkardır, ustadır, qoy belə deyim. Zərgərdir. Qoy belə deyək. Bəli. Atanın hər hansı bir sənət Hörgüçüdür. Adətən bəli, ailədə uşaq atadan o sənəti götürür də, öyrənir. Bunu da misal gətirmək olar. Şərtə siqaret çəkmək yox, amma sənətkarlıq sənətləri mailə gəlir ki, adətən Həm pisdir, həm yaxşıdır da. Görür, ikisini də kör-körənə o şəkildə öyrənir. Bəli, və yaxud da görür, böyük qardaşım böyünləri dərslərindən 5 alıb da, ata onu mükafatlandırdı, ona hədiyyə aldı. O da istəyir ki, dərsi yaxşı oxumaq istəyir. Müəllim onu tərifləyəndə istəyir ki, öyrənsin. Müşahidə edir, kiçik qardaş və yaxud bacı deyir, mən də yaxşı oxuyum, qoy məni də atam, anam tərifləsin. Bəli, məni də mükafatlandırsın. Yəni müşahidə eləyir. Müşahidə əsaslı öyrənmə budur ki, uşaq nə isə müşahidə eləyir. Atanın hərəkətlərini eləyir, ata necə oturur, necə danışır, yer işinə baxır, o cür yeriyir. Yəni danışığını belə istəyir ki, atası kimi eləsin bəzi uşaqlar. Və burada biz deyirik ki, Bandura müşahidə əsaslı öyrənmənin neçə modelini irəli sürmüşdü Günəş müəllim? 5. Deyim mən. 3-3. Əhsən. Canlı model idi müəllim. Simvolik model idi. Bir də şey idi müəllim, o nədir bu? Təlimat. Bəli, təlimat modelidir, düzdür. Yeganə müəllim, indi bunları izah elə. Canlı model nədir? Simvolik model nədir? Sözlü təlimat modeli nədir? Simvolik o televizorda zaten göstərdilər, indi yadıma düşürəm mən. Canlı özü modeli idi. Bəli. O digər insanlarla müəllim müşahidə edərək öyrənməkdə müəllimə. Velosiped sənə baxıb onu öyrənir, təqlid eləyir, müşahidə edir, öyrənir. Bəli, Bəli, simvolik model şeydir, mənim televiziya, YouTube, filmlər, burada simvolik, yəni ki, müşahidə edərək öyrənmə nəzəriyyəsi. Bəli, filmlərdən, televiziya. Qəhrəman hərəkəti. Bəli. Film qəhrəmanlarının hərəkətini. Bəli. Sözlü təlimat istəməm, o necə deyirəm, təlimatda, yəni davranışla bağlı təlimatlar ortaya qoyur. Bəli. Müəllimin verdiyi təlimat əsasən öyrənir, valideynin verdiyi təlimat əsasən öyrənir. Yaxşı, Səadət müəllim, Banduraya görə cəmiyyətdə insan davranışının müşahidəsi, modelləşdirilməsi, başqalarının davranışlarını kopya eləmək, yəni bu müşahidə əsaslı, yəni kopya eləyir də uşağı başqasının davranışını. Bunun neçə şərtini irəli sürübdü? 14 şərt irəli sürmüşdü. Birinci şərt diqqət idi. İkinci şərt saxlama idi. Üçüncü şərt tətbiq etmə, sonra motivasiya. Bəli, əksən. Diqqətdir saxlamada, tətbiq etmədə, motivasiyada. İndi Səadət müəllim, bunları izah eləyin.
Diqqət nə deməkdir? Yəni müşahidə etdiyiniz zaman nəyisə müşahidə edirsə, onda diqqətli olmaq lazımdır. Bəli. Saxlama da müşahidə etdiyi davranışı yadında saxlamalıdır, saxlamaqdır. Sonra tətbiq etmədə davranışı yadında saxlayırsan və sonra həmin o davranışı necə yadda saxladığın kimi tətbiq edirsən. Motivasiyada motivasiyalı olmaq lazımdır. Bəli, həvəsli olursan. Həvəsli olmaq lazımdır. Aynen, Gördün, həvəsli olur. həmin işi icra etmək üçün həvəs lazımdır. Düzdür. Yeganə müəllimə, Bəli, bəli. bullying nədir? Mənim bullying Özlama. Yeganə müəllimə, bir-birinizin xahiş edirəm, elə bil cavab söyləyəndə müdaxilə eləməyin. Bilməyəndə onsuz o biri müəllimlərdən soruşacağam. Yeganə buyur. mən bullying şeydir də müəllimə. Mənəvi dəyərlərin aşılanması idi mən deyəsən o idi. Yox, Günəş müəllim buyur. Günəş müəllim. Bullying qısnamı idi da güclü birinin zəif birinə güc tətbiq eləməsi. Əhsən, düzdür. Kiberbullying nədir Günəş müəllim? Kiberbullying xüsusi bullying növüdür. Bu sosial Media üzər. sosial media üzərindən həyata keçirilir və ya orada onun şəklini paylaşır ya videosunu paylaşır. Belə. Bəli, əhsən, düzdür. Saadət müəllim. Bəli, müəllimə. Saadət müəllim, bəs fiziki bullying nədir? Fiziki bullyingdə güc və zorakılıq. Əldən göstərilən şiddət. Bəli. Vurmaq, itələmək, Vurmaq, itələnmək, tüpürmək, sındırmaq. saçın yolmaq. Bəli. Bunlar nədir? Fiziki bullyingdir. Bəs Fiziki bullying. qeyri-fiziki bullying nədir? Qeyri-fiziki bullyingdə fiziki kontakt olmadan, yəni təmasda olmadan baş verən bullying növüdür. Bunların Onda hansı? 3 əsas, 3 növü vardır. Verbal bullyingdir, qeyri-verbal idi, bir də sosial bullying idi. Sosial bullying. Yeganə müəllim, qrupdan kənarlaşdırma bullyingin hansı növüdür? Qrupdan kənarlaşdırma müəllimə o vasitəsiz bullying. Qrupdan Yox. kənarlaşdırırsan. Yox, mənim qrupdan kənarlaşdırma sosial bullyingdir müəllim. Sosial bullyingdir, bəli. Xoşagəlməz şayələr yaymaq, şəxsi utandırma idi müəllim, onlar idi. Dəqiq etmirəmsə. Xoşagəlməz şayələr yayırsan, şəxsin başqaları yanında utandırırsan, aşılayırsan, kiçimsiyirsənsə və qrupa daxil olmağa icazə vermirsənsə, yəni sinifdə olur qruplaşmalar, bu qruplaşmaların daxil, məsələn qızların öz qrupu var, tutaq ki, bir nəfərə Aysel adında qızı ora daxil olmağa icazə vermirlər, kənarlaşdırırlar, dışlayırlar. Bu nədir? Bu sosial bullyingdir. Günəş müəllim. Günəş müəllim. Bəli. Valideynlərin məktəbə cəlb olunmasına mane olan səbəblər nə ola bilər? Ona səbəb bir vaxtının olmamasıdır. İşi ilə əlaqədar. Bir də ki, bu iclaslarda konfidensiallığın gözlənilməməsi. Sonra biri qaldı. Valideynin xoşuna gəlir. Biri qaldı. Mənim anım sorğu, onu deyirsiniz. Xeyr, yeganə müəllimə. Bir, valideyn iclasının ümumi keçirilməsidir. Burada konfidensiallıq gözlənilmir. Ona görə də valideyn istəmir məktəblə əlaqə. Zəhmət olmasa mikrofonu bağlayın. İstəmir ki, məktəblə əlaqə qursun, gəlmək istəmir. Çünki övladının qüsurları, nöqsanları başqa valideynlər yanında ona söylənilir. Bu zaman valideyn uzaqlaşır məktəbdən. İkinci, valideynin işinin çox olmasıdır. Vaxt tapa bilmir. Bir də müəllimin valideynlə Övladı ilə bağlı münasibətlərin qurulmasına yanaşır və yaxud heç buna gərəksiz sayır, deyir nəyimə lazımdır ki, valideynlə əlaqə yaradım. Bu üç səbəbdən valideynin məktəbdən cəlb olunmasına mane törədə bilər. Yaxşı, Saadət müəllim. Müəllim.
Hansı strategiyalar vardır ki, valideynlə yaxşı möhkəm münasibət yaratmaq üçün? Mən o demək tədrisin əvvəlində valideynə salamlama məktubu göndərmək olar. Bəli. Sonra valideynlə ünsiyyətin pozitiv alınmaya çalışmaq lazımdır. Bəli. Bəli. Sonra valideyn icrası keçəndə pozitiv valideyn icrası keçmək lazımdır. Sonra pozitiv məzmunda zəng eləmək lazımdır. E-mail və mesaj göndərmək olar. Əhsən. Sonra mənim şagirdlər irəliləşmə haqqında qeyd Şagird valideynə şagirdi haqqında müsbət rəylər, hamısı mənfi olmasın da, bəzən müsbət rəy də vermək lazımdır ki, valideyn iclasa gəlməmək üçün fikirli olmasın. Məsələn, bəzi valideyn var ki, iclasdan yanır, çünki hər dəfə gəlib pis sözlər eşidir orada. Əslində bunu demək olmaz. O valideynə təkdə danışmaq lazımdır övladın pis cəhətlərin. Sonra? Əvvəl pozitivdən başlamaq lazımdır. Sonra valideyni sinif fəaliyyətinə qatılmaq lazımdır. Valideyni tədbirlərə çağırmaq lazımdır. Uşağın tədbirlərində iştirak etməsinə yardımcı olmaq lazımdır. Düzdür. Bir də formativ dəftər qeydləri. Bir də formativ dəftər qeydləri tutmaq lazımdır ki, şagirdin irəliləyişi haqqında qeydlər götürür və valideynlə bölüşürük. Əhsən. Düzdür. Günəş müəllim. Sinifin idarə olunmasında üslublar var. Bu üslublar hansılardır? Müəllim yanaşmasında üslublar var. O müəllim sinif iclaslarının keçirilməsi, onlar deyirsiniz müəllim. Yox. Müəllim, o rəng, işıqlandırma, onu deyirsiniz. Ay yeganə müəllim, bu rəngin bura nə aidiyyatı var? Ola bilsin çaşdım. Sinifin idarə olunması üçün. Qaydalar, prosedurlar. Gözləntilər. Demokratik üslub var. Bir də avtoriter üslub var. Demokratik üslub nədir Günəş müəllim? Demokratik. Demokratik bir də nə üslub? Avtoriter üslub. Avtoriter. Demokratik üslubda müəllim elə bil ki, şagird mərkəzli olur, sinifi belə yaxşı idarə edir. Avtoritatda elə bil ki, orada necə deyərlər? Sinifi yaxşı hegemonluq, avtoritarda hegemondur, müəllim özüdür. İşlər qəbul edir də müəllim orada. Ənənəvi dərsdə avtoritariyıq da. İndi bu birisində demokratikik. Belə başa düşək. Qayda qanunla hədə işləyir, uşaqlarla şagird yönümlü yanaşır hər şeyə. Avtoritarda isə qışqırır, çığırır, əmrlərlə də mən deyən olmalıdır, belə olmalıdır. Səadət müəllim, buzqıran strategiyaları nədir? Buzqıran strategiyaları şagirdi müəllim münasibətlərini tənzimləmək üçün istifadə olunan strategiyadır. Bəli, yəni tanımları üçün bir-birə şagirdi, müəllim də şagird tanıması üçün nəzərdə tutulan strategiyadır. Ay, sağ ol. Hansı strategiyalar var? Buzqıran strategiyalar. Burada sevdiyi aforizmi yaz. Sonra sənin keçmişin, indin və gələcəyin təsvir edən 3 söz yaz. Sonra sənə məxsus olan unikal xüsusiyyətləri de. Paylaş, postlardan birini seç və ona cavab yaz. Sonra absurd suallar, bir də tor strategiyası. Əhsən, düzdür. Günəş müəllim. Bəli, müəllim. Sinif daxili konfliktləri həll edilməsi hansı yolla aparılır? Sinif iclaslarının keçirilməsi idi. Müəllimin bir özünün strategiyası idi. Bir də orada nə var idi? Üçüncü də var idi. Dəyərlən, yazılı şəkil. Ay, sağ ol. Yazılı şəkildə ortaq dəyərlərin yaradılmasıdır. Ortaq dəyərlərin yaradılması. Müəllim, sinif iclasları necə keçirilir? Sinif iclasları müəllim şagird arasında keçirilir. Burada konflikti yaradan şagirdləri müzakirə edirlər də orada. Şagirdlər dinlənilir, o konflikt olanlar hər iki tərəf dinlənilir, qulaq asılır. Digər şagirdlərə də şərait yaratmaq ki, onlar da öz yönlərindən bu məsələyə münasibət bildirsinlər. Bu konflikt olan şagirdlərə icazə verilir ki, çıxıb getsinlər, çöldə problemlərin həll edib qayıdıb gəlsinlər. Gedirlər, problemlərin həll edib qayıdıb gəlirlər, sinifdə müzakirə edirlər. Yəni problemlərin bir ortaq məqsədlə gəldiklərini müzakirə edirlər. Sonda da əl sıxışırlar.
Əhsən. Səadət müəllim, bəs şagirdlər Müəllim. müəllim olmadan konflikt baş verərsə özləri həll eləyə bilər. Bunu həll eləyə bilərsə hansı yoldan istifadə eləyərlər? Hə, mən şagird məsələn tutaq ki, sinifdə müəllim yoxdur, şagirdlər öz konfliktlərini həll edə bilərlər. Bunun üçün məsələn müəyyən yollar var. Onlar bir çevrə məsələn bir şey vardı, çarx çəkirdilər, üstünə sözlər yazırdılar. Bu sözlərin üzərinə çarxın üzərinə bölgülər qoyurdular. Bölgülərin hərəsinin üzərinə bir söz yazırlar. Üzr istəmək, çıxıb getmək, sonra göz ardı etmək, sonra digər tərəfin əlini sıxmaq, sonra başqa bir seçim etmək. Çarxı fırlayırdılar. Hansının üzərinə gəlib durursa, həmin uşaq buna əməl edirdi. Bunu deyirdiniz müəllimə? Bəli, əhsən, düzdür. Günəş müəllim, Bəli, müəllim. Sinifi effektiv idarə etmək üçün müəllimə nələr lazımdır? Müəllim nələri etməlidir? Qayda, Gözləntilər. Bəli. Gözləntilər. Gözlənti qayda prosedurları olmalıdır müəllimin. Gözlənti nədir Günəş müəllim? Gözlənti var, aşağı gözlənti, yuxarı gözlənti. Məsələn, şagirdin hərəkətlərinə görə o mükafatlandırılır. Müsbət mənfi. Yox, Müsbət mənfi. əvvəl müsbət mənfi, indi yuxarı. Buyur, Günəş müəllim. Yüksək, müsbət yüksək, Bəli, mənfi aşağı. bəli. Səadət müəllim davam eləyin, deyəsən Günəş müəllimdə internet kəsildi. Yaxşı. Gözləntini müəllim elan elədi, qutardı, getdi. Bunu izah etməlidir yoxsa yox? Müəllimi gözləntini deyir, sonra onları aydın olması üçün aydınlaşdırır bunu. Çünki əgər gözləntinin nə olduğunu deyirsə, gözləntiləri onu aydınlaşdırmırsa, bu şagird üçün məsləhət xarakteri daşıyacaq və şagird gözləntiləri çatdırmaq lazımdır ki, şagird bunları başa düşsün və aydınca onu əməl eləsin gözləntilərə. Nümunə göstər. Məsələn, gözlənti deyirik, məsələn, hamıya hörmətlə yanaşın, məsuliyyətli olun. Hamıya hörmətlə yanaşın deyirik, məsuliyyətli olur, amma izah eləməsək, açıqlamasaq o şagird üçün aydın olmur da, bu məsləhət xarakteri daşıyır. Məsələn, hamıya hörmətlə yanaşın deyirsə, sakit işləyin, başqalarının işləməsinə imkan verin, şərait yaradın, sonra başqalarının danışığında başqalarını gözləyin, söz istəyəndə əlinizi qaldırın, nəzakətli sözlərdən istifadə eləyin. Məsələn, məsuliyyətli olun deyəndə dərsə vaxtında gəlin, sonra verilən tapşırıqları vaxtında yerinə yetirin, sonra o təhlükəsizliyə riayət edin. Məsələn, bu da bir gözləntidir. Açıqlamaq lazımdır ki, dəhlizdə, sinifdə qaçmaq olmaz, yeriyərək hərəkət etmək lazımdır. Əlinizə, ayaqlarınızın hərəkətlərinə nəzarət edin. Hər hansı bir hadisə baş verərsə, dərhal müəllimlərinizə xəbər verin. Əhsən Səadət müəllim. Bugünkü dərsimiz seçim nəzəriyyəsidir. Yeni bir nəzəriyyədir. 2024-cü ildə daxil olan nəzəriyyələrdən biridir. İndi bunu izah Bu da məndə yoxdur müəllimə, bu kitabda, bu da məndə yox. göndərərəm, narahat olmayın. Dərsdən sonra göndərərəm. Deməli, seçim nəzəriyyəsi. Əvvəlcə gəlin tanış olaq, görək seçim nəzəriyyəsi nədir? Sinifin idarə olunması şagirdlərin həm öyrənməsini yaxşılaşdırır, həm onların fəaliyyətini yaxşılaşdırır, həm də nizam-intizamlı olmasına səbəb olur. Buna nail olmaq üçün istifadə olunan nəzəriyyələrdən biri də William Gleiser'in seçim nəzəriyyəsidir. Kimin nəzəriyyəsidir? William Gleiser'in seçim nəzəriyyəsidir. Gleiser'in bu nəzəriyyəsi psixologiyaya yeni bir baxış gətirmişdir, yeni bir töhfə olmuşdur. Gleiser deyirdi ki, müəllimlər ənənəvi üsuldan çəkinməlidir və təlimə yeni üsulla yanaşmalıdırlar. Yeni üsul deyəndə nə başa düşürük? Şagirdlərin iradəsinin özünün əlində olmasına müəllimlər şərait yaratmalıdır. Bununla həm şagirdlərin davranışı, həm də öyrənməsi nizamlana bilər. Müəllimlər öz şagirdlərinin arzu və istəklərini həyata keçirmək üçün daimi dəstək olmalıdır. Bizim davranışımıza heç kim nəzarət etmir, biz də heç kimin davranışına nəzarət etmirik.
Yaxşı, bəs davranışa nəzarət edən şəxs kimdir? Davranışa insan özü nəzarət eləyir. Seçim nəzəriyyəsinin əsas ideyası da bundan ibarətdir ki, insan öz davranışına özü nəzarət etməlidir. Öz taleyinə, öz müqəddəratını özü həll etməlidir. Qarşılaşdığı problemə necə cavab verməyi özü müəyyənləşdirməlidir, özü cavab verə bilməlidir. İnsan kimdənsə asılı olarsa fikirləri, baxışları dəyişə bilər, fikirləri, baxışları başqa istiqamətə yönələ bilər. Amma Gleiserə görə isə insan sonda öz qərarını verməyi bacarmalıdır. Bunu şagirdə kimlər öyrətməlidir? Müəllimləri, valideynləri, tərbiyəçiləri öyrətməlidir. Gleiserə görə insanın əgər xoşbəxt olmaq istəyirsə, onu istiqamətləndirmək, motivasiya olmaq üçün hərəkətə gətirən 5 ehtiyac vardır və bu 5 ehtiyac hansılardır? Sağ qalmadır, sevgi və mənsubiyyətdir, güc, azadlıq, əyləncədir. Deməli, seçim nəzəriyyəsinə görə insanların 5 əsas ehtiyacı vardır. Bunlar hansılar oldu? Sağ qalma, ikinci sevgi və mənsubiyyət, üçüncü gücdür, dördüncü azadlıqdır, beşinci əyləncədir. Bunlar bütün daxili motivasiyanın mənbəyidir və insanın davranışlarını istiqamətləndirir. Müəllimlər bu ehtiyacları başa düşərək sinif otaqlarını şagirdlərin öyrənə, yüksək keyfiyyətli iş görə, məsuliyyətli davrandıqları məkana çevirə bilərlər. Gəlin indi bu 5 əsas ehtiyacla tanış olaq. Birincisi dedik, sağ qalma ehtiyacı. Sağ qalma ehtiyacı nədir? Buraya nələr daxildir? Bax, bura qida, sığınacaq, fiziki rahatlıq daxildir. İnsanın funksionallığı üçün təməl ehtiyacıdır. Fiziki sağ qalmağı üçün ehtiyaclarıdır. İnsana sağ qalmaq üçün nələr lazımdır? Qida lazımdır, yaşamaq üçün yer lazımdır, fiziki rahatlıq lazımdır. Bu ehtiyacın psixoloji komponenti də vardır ki, bu nizam, intizam, təhlükəsizlik ilə əlaqədardır. Müəllimlər təhlükəsizlik və hörməti dəstəkləyən davranış qaydalarına riayət etməklə şagirdlərin nizam və təhlükəsiz ehtiyaclarını təmin etməlidir. Yəni, biz dərs mühitində şagirdlər üçün, uşaq üçün həm psixi, həm və fiziki olaraq dəstəkləyici mühit yaratmalıyıq. Bərabər imkan yaratmalıyıq şagirdlərə. Birinə çox üstünlük verib, digərinə isə üstünlük verməmək, bir ayrı seçilik etmək olmaz. Bütün şagirdlər üçün bərabər imkan yaratmaq lazımdır. Dəstəkləyici mühit yaratmaq lazımdır. Bax, sağ qalmaq ehtiyacı burada bu nəzərdə tutulur. İkinci isə dedik ki, sevgi və mənsubiyyət ehtiyacıdır. Seçim nəzəriyyəsində bəlkə də ən mühüm olanı ehtiyacdır. Şagirdlərlə müəllimlər arasında münasibətlərin qurulması üçün çox vacibdir. Müəllim şagirdlərinə sevgi ilə yanaşmalıdır. Şagirdlər müəllimdən sevgi görməlidir, doğmalıq görməlidir. Hamısı eyni münasibət görməlidir. Şagird də burada münasibətlərinin qurulmasında mənsubiyyət, mənsub olmaq, yəni mən də bu sinifin bir üzvüyəm, mən də məsələn burada seçilirəm, sayılıram, mənə də yüksək bir necə qiymət verilir. Yəni, mənsubluq bu deməkdir, mənsubiyyətim var bu sinifdə, mənim də öz yerim var, mən də burada seçilirəm. Bax, sevgi və mənsubiyyət budur. Müəllimlər yaxud həmyaşıdları tərəfindən sevilməyən, qəbul edilməyən şagirdlər çox güman ki, öyrənmə prosesini pozacaq şəkildə davranırlar.
Ən kobud uşağın belə müsbət cəhəti vardır. Biz o müsbət cəhətə əsaslanıb şagirdləri dərsə cəlb etməliyik. Şagirdə əgər biz müəllim nəzərindən kənarda qalarsa, yalnız aktiv şagirdləri irəli çəkərsə, o passiv şagirdlər, oxumayan şagirdlər kənarda qalarsa, həmin şagirdlər neyniyəcək? Yəni burada sevilməyən şagird olanda çalışacaq ki, neynəməyə? Dərsin gedişini pozmağa. Yaxşı olar ki, müəllimlər, yəni tərbiyəçilər şagirdlərə eyni yanaşsınlar və eyni zamanda müəllimlər burada tolerantlıq olsun, şagirdləri inam aşılasınlar və bunu qayğıkeş bir mühit yaratsınlar. Burada bax, sevgi və mənsubiyyət ehtiyacı budur. Şagirdin sevgiyə və mənsubluğa ehtiyacı bu nəzərdə tutulur. Gəlir güc ehtiyacı. Güc ehtiyacı nədir? Şəxsi inkişaf, insanın həyatının keyfiyyətinin yüksəlişi, bilik və bacarıqların inkişaf etdirilməsi, burada yüksək nailiyyətlərin təşviq edilməsi, şagirdlərin özünə dəyər hisslərinin artırılması ilə qarşılanır. Yəni şagird əgər burada yaxşı oxuyursa, daha da özünə yüksəlişi baş verir. Şagird özünə inanır, özünü dəyərli hiss eləyir. Əgər onların gücü olan ehtiyacı ödənilməzsə, şagirdlərə dağıdıcı hərəkətlər edə bilərlər. Onlar zorakılıq, dalaşqanlıq, oğurluq, məktəb mülkiyyətinə zərər vurmaq, müəllimləri, həmyaşıdları qorxutmağa, onlara nəzarət etmək, onlara hakim olmağa cəlb edə bilərlər. Yəni, bəzən şagirdlər, bəzən olur ki, sinifdə qoyulan qaydaları pozurlar. Nədən irəli gəlir? Həmin şagirdlər nəzərdən kənarda qalır. Nəzərdən kənarda qalanda başlayırlar artıq hərəkət etməyə, kağız tullayırlar və yaxud da səs salırlar. Məsələn, başqasının saçını dartırlar və yaxud da götürüb kitabının vərəqini cırırlar. Niyə belə eləyirlər? Çünki bununla öz güclərini göstərmək istəyirlər. Mən də burada varam demək istəyirlər. Sonra gəlir azadlıq ehtiyacı. Azadlıq ehtiyacı nədir? Deməli, mahiyyəti müdrik seçimlər etməkdir. Müəllimlər şagirdlərə onların akademik və sosial inkişafı ilə bağlı sahələr, məsələlər haqqında seçim etmək imkanları yaratmalıdırlar. Məsələn, onların oturacaq yerlərinin təşkili, birgə öyrənmə fəaliyyətləri və ya layihələri üçün komanda üzvlərinin seçilməsi və tapşırıqların seçimində iştirak etmək buna nümunədir. Yəni, şagirdlərə özlərinin seçimini vermək lazımdır. Onlar da məsələn, cütlərlə, qruplarla və yaxud da ki, fərdi şəkildə işlər zamanı işlərin görünməsi və yaxud da esse və yaxud da sinif layihələri üçün mövzuların seçilməsi, sinifdən xaric oxulun təşkil edilməsi, bunları seçim etməkdə şagirdlərə neynəmək lazımdır? Seçim imkanı vermək lazımdır. Bir də var əylənmə ehtiyacı. Bəs əylənmə ehtiyacı nədir? Bir sıra təcrübələri əhatə eləyir. Buna sevinç, həzz, məmnunluq, oyun, yumor, şənlik, əyləncə, insanın həzz aldığı fəaliyyətlərlə məşğul olmağa daxildir. Bu, dərslə bağlı olan əyləncədir. Yəni, biz bunu, məsələn, toyda olan əyləncə kimi nəzərdə tutulmur. Bu, dərs təlim prosesində olan əyləncədir, dərslə bağlıdır. Məsələn, oyun əsaslı, məsələn, dərsin keçirilməsi, məmnunluq hissinin, yumordan istifadə olunması, hər hansı bir lətifədən istifadə olunması, yəni dərs prosesinin daha əyləncəli formada keçirilməsidir ki, şagirdlərin daha yaxşı diqqətinin cəlb olunması üçün həyata keçirilir. Yəni, dərslə bağlı olan bir əyləncə ehtiyacı nəzərdə tutulur. Seçim nəzəriyyəsi üzrə məktəb və müəllim heyətinin təlim məktəb mühitinin yaxşılaşdırılmasına kömək edir.
onların tətbiq edə biləcəyi əsas yollar vardır. Birinci, şagirdləri keyfiyyətlə bağlı gündəlik müzakirələrə cəlb etmək lazımdır. Onların öyrənmədə əhəmiyyətini dərk etsinlər. Şagirdlərin həyatının müxtəlif sahələrində keyfiyyəti təmin etmələrinə təşviq etmək lazımdır. Sonra şagirdləri keyfiyyət anlayışını dərs tapşırıqlarına tətbiq etməyə təşviq etmək lazımdır. Onları birləşdirmə yollarını təklif etmək lazımdır. Şagirdlərin məktəbdəki fəaliyyətlərini, nizam-intizamını, yardımsevərliklərini, məktəbdəki əhvallarını qiymətləndirilməsini istəmək olar. Şagirdlərə uğurun onların öz fəaliyyətlərini qiymətləndirmələrindən, lazım olan yerdə təkmilləşdirmələrindən asılı olduğunu öyrətmək olar. Məcburi intizam üsullarından daha istifadəyə çalışın. Bunun əvəzinə şagirdləri problemlərə sahib çıxmağa, həll yolları tapmağa təşviq eləmək olar. Başqalarının təhlükə yaradan davranışlarına tolerantlıq göstərmək olar. Bu cür davranışa yol verən şagirdlər müvəqqəti əlavə təlimdə təmin oluna bilərlər. Bax, seçim nəzəriyyəsi müəllim qısa bir dərsdir. Bu da bir maraqlı nəzəriyyələrdən biridir. Deməli, seçim nəzəriyyəsini Günəş müəllim kim yazıbdır? Müəllifi kimdir? William Gleiser. Bəli, William Gleiser'in əsəridir. Bunun nəzəriyyəsidir. Gleiser tərəfindən hazırlanıb. Bəli. Psixolog, psixiatr. Bəli, psixoloqdur, bildiyimiz kimi, Amerika psixoloqudur. Günəş müəllim, Gleiser'ə görə, seçim nəzəriyyəsinə görə insanlarda 5 əsas ehtiyac var idi. Bu hansıları idi? Sağ qalma, sevgi və mənsubiyyət, güc, azadlıq, əyləncə. Əhsən, düzdür. Saadət müəllim, Bəli. siz deyin, seçim nəzəriyyəsinə görə insanda 5 əsas ehtiyaclar oldu. Bunlar hansılar oldu? Sağ qalmaq, sevgi və mənsubiyyət, güc, azadlıq, əyləncə. Əhsən. Yeganə müəllim. Bəli, müəllim. Yeganə müəllim, seçim nəzəriyyəsi kimin nəzəriyyəsidir? Mənim seçim nəzəriyyəsi psixoloq və psixiatr Gleiser tərəfindən hazırlanmışdı. Ay, sağ ol, əsr. Onun nəzəriyyəsinin əsasında nə durur? Hansı fikri durur, yeganə müəllim? Mən onun deməli davranışın əsasında necə deyim, davranış durur da, yəni. Deyim müəllimə. Seçim. Buyur, Seçim Saadət müəllim. Bu nəzəriyyə əsasında odur ki, deməli, qazandığı problemləri insan özü cavab verə bilməlidir. Ay, sağ ol. Yəni, öz davranışına, hərəkətinə Öz davranışına özü cavabdehdir, özü cavab verməlidir. Bəli. Davranışını özü idarə eləməlidir, nəzarət eləməlidir. Əhsən. Nəzarət edən şəxsdə insan özü olmalıdır. Düzdür. Lalə müəllim. Lalə müəllim. Bəli. Lalə müəllim, sağ qalma nə deməkdir? Bu ehtiyacda nə nəzərdə tutulur? Necə? Sağ qalmaq. Bilmədim. Saadət. Mənim bura qida, sığınacaq, Ay, sağ ol. dağıldı da, yəni o bir növ rahatlıq, insanın rahatlığı, yəni insanın özünə rahat yer, necə deyim, ehtiyac. Sağ qalmaq üçün nə lazımsa olar. Bəli, sağ qalmaq üçün nə lazımdırsa, onlar lazımdır. Yəni, həm də sinif mühitində, yəni dəstəkləyici mühitin yaradılmasıdır, bərabər imkanların keçirilməsidir. Yəni, burada müəllim şagirdlərə bərabər yanaşmalıdır. Dəstəkləyici mühit yaratmalıdır. Ayrı seçkilik etməməlidir. Ayrı seçkilik etməməlidir. Günəş müəllim. Bəli, müəllimə. Günəş müəllim, bəs sevgi mənsubiyyət ehtiyacı nədir? Bu da ən mühüm ehtiyacıdır da, münasibətlərin qorunması. Yəni şagirdin müəllimin sevgisinə, münasibətinə ehtiyacı var. Bəli, qorunması deyil, çox vacibdir da burada.
Yaxşı, Səadət müəllim, güc ehtiyacı nədir? Gücdə şəxsin inkişafını, bilik və bacarığının, şəxsi inkişaf, bilik və bacarığın inkişaf etdirməsi. Məsələn, yaxşı oxuya bilən şagird özündə müəyyən bir güc hiss eləyəcək. Məsələn, o qıraqda qalan şagird var, hansı ki, o gücün nədənsə çıxartmaq üçün başlayacaq sinifdə xəsarət yetirməyə, yəni öz gücünü göstərməyin üsulun bunda görəcək də. Yəni, oxuya bilmək üçün olsa kimisə saçın yonum, sinifi dağıdım, partanı qırım. Əhsən, düzdür. Azadlıq ehtiyacı nədir, Günəş müəllim? Burada da elə bir ki, seçim eləyir. Özü istədiyi sosial sahədə də, sosial inkişafı ilə bağlı bir çox məsələlərdə seçim haqqı. Bəli. Səadət müəllim, əylənmə ehtiyacı nədir? Əylənmə ehtiyacı da belə bu dərslə bağlı əyləncədir. Məsələn, tutaq ki, dərsdə oyun əsaslı üsuldan istifadə ediriksə, məsələn, dərsin keçməsi maraqlı olması üçün burada yumordan istifadə edə bilərik, lətifələrdən istifadə edə bilərik, uşaqların dərsə cəlb olması üçün. Ay, sağ ol, əhsən, düzdür. Deməli, bugünkü keçdiyimiz nəzəriyyə hansı nəzəriyyə oldu? Seçim nəzəriyyəsi. Seçim nəzəriyyəsi. Kimin nəzəriyyəsidir? Gleyser tərəfindən hazırlanıb. William Gleyser tərəfindən. Düzdür. Gleyserə görə o nəyi deyilirdi bu nəzəriyyəyə görə? Nəyi göstərirdi? Psixologiyada nə yeniliyirdi? Ənənəvi üsuldan çəkinmək, yeni üsullardan istifadə etmək lazımdır deyildi. Davranışı nəzarət edən şəxs insanın özüdür. Bəli, əhsən, düzdür. Seçim nəzəriyyəsinə görə insanın əsas 5 ehtiyacı var. Bunlar hansılar oldu? Saqqalama, sevgi, məhəbbət, güc, əyləncə, azadlıq. Sevgi mənsubiyyət. Bəli. Güc, azadlıq, əyləncə. Əhsən. Deməli, dərsimiz bu qədər. Gecəniz xeyrə qalsın. Sualınız vardı? Xeyr, gecəniz xeyrə qalsın.